Mənim aləmdə sultanım Əlidir. Mənim aləmdə sultanım Əlidir. Mənim miri cahanbanım Əlidir. Behişti verdim zahidə sərasər. Mənim gülzar rizvanım Əlidir. Əgər hər kimsənin bir şahi olsa, mənim də şahi şahanım Əlidir. Məni bu ismi əzəm etdi natiq. Məni bu ismi əzəm etdi natiq. Mənim məcmu-i divanım Əlidir. Əgər xəncər çəkər düşmən, qəm etmə. Mənim də tiğ-i üryanım Əlidir. Mənim sərmayə-i ömrümdür Mövla. Mənim cismimdə bu canım Əlidir. Mənim yox ondan özgə zikri fikrim. Mənim bu canda cananım Əlidir. Nədir bağ-ı cünuni nəxli Tuba, mənim sərvi xuramanım Əlidir. Məni seyri gülüstanə aparma, mənim seyri gülüstanım Əlidir. Mənim ömrüm, mənim ruhi rəvanım, mənim mürği suxəndanım Əlidir. Mənim mülküm, mənim malu mənalım, mənim həm hökmü fərmanım Əlidir. Diyər daim dilində xunçəbani, mənim hər dərdə dərmanım Əlidir. Mənim hər dərdə dərmanım Əlidir. Söylədik hər bir şərmə, Quran sözü.
Allahın salamı olsun əziz və dəyərli tamaşaçılarımıza. Xoş gördük deyirəm hər birinizə bu mübarək axşamda, bu mübarək ləhzələrdə. Bildiyiniz kimi iki böyük dəyərli zamanı yaşayırıq. Eyni zamanda bu gecə bir rəvayətə görə, bir hədisə görə Qədr gecəsidir. Və eyni zamanda bu gecə Əmir Əl-Möminin əleyhissalamın zərbətləndiyi bir gecədir. Rəvayətlərə görə 19-cu gecə Allah Taala insanların taleyini nəzərdən keçirər. Bir il ərzində etdiyi bütün əməli bir insan üçün Allah Taala nəzərə alar. 21-ci gecə onu qələmə gətirər, yazar və 23-cü gecə onu imzalayar, təsdiqləyər. Deməli, bu gecə həmin hədisə görə Allah Taala bizim əməllərimizi nəzərdən keçirir. Bu səbəbdən dua edək, Allah Taala bizim haqqımızda ən xeyirlisini nəzərə alsın, inşallah. Bu gecə tarixin zərbətləndiyi bir gecədir. Bu gecə Əmir Əl-Möminin əleyhissalam öz qızı Ümmü Gülsümün evində iftara qonaq idi. Ağa bir xurma ilə iftarını açır və sonra həyətə düşür. Göyə baxır, asimana tərəf, ulduzlara, aya baxır, fikirləşir, Rəbbinin görüşünə tələsir. Və buyurur, and olsun Allaha ki, mənə vəd olunan gün gəlib çatmışdır. Allah Taalaya qovuşduğum ana çox yaxınam. Əmir Əl-Möminin əleyhissalam səhərə qədər düşünür, ibadət edir, zikr edir və Allahı ilə görüşə tələsir. Sübh azanına yaxın məscidə tərəf üz aparır. Qədəm-qədəm, fikirləşə-fikirləşə. Rəvayətdə var ki, quşlar, qazlar ağanın ayaqlarının altına düşürlər və sanki ağadan istəyirlər ki, hərəkət etməsin. Çünki kainatın ağanın nəfəsinə ehtiyacı var. İmam Əleyhissalamın ədalətinə bəşəriyyətin ehtiyacı var. Hamı istəyir, ağa qalsın, ağanın nəfəsi gəlsin bu cəhanda. Amma İmam Əleyhissalam vəd olunmuş tərəfə gedir. Allahına tərəf tələsir, qədəm-qədəm, addım-addım. Kufə məscidinə daxil olur, ağa yatanları oyadır. O cümlədən qatili məlun İbn-i Mülcəmi. Hamı ayağa qalxır, azan verilir. İmam Əleyhissalam, İmam Cəmaat, ümmətin imamı, piş namaz durur öndə. Allahu Əkbər deyib namazına başlayır. Qiyam halında həmdini oxuyur, surəsini oxuyur. Allahı ilə necə də münacat edir, necə namaz qılmaqdır. Bu son namazdır. Həzrət Əleyhissalamın qıldığı bütün namazları son namaza bənzəyir. Amma bu namaz fərq edir. Artıq bilir, bu namaz onu şəhadətə doğru aparır. Həzrət Əmir Əl-Mömin Əleyhissalam həmdini oxuyur, surəsini oxuyur, rükuyat gedir, zikrini deyir, səcdəyə gedir. İlk səcdəsindən başını qaldıranda o məlun İbn-i Mülcəm 1000 dirhəmi aldığı qılıncı ilə və 1000 dirhəm də verib zəhərlətdiyi qılıncı ilə ağanın mübarək başına vurur. Canım qurban olsun o yaralı başa. Tarix zədələnir, tarixə zərbə dəyir, hikmətə, Qurana zərbə dəyir, İslama zərbə dəyir. Ağa taqət tapmır, yerə yıxılır.
İmam Əleyhissəlamı evə gətirirlər. Ağa yol boyu qatilinin də fikrindədir. Birdən qatilimi əzərlər, vurarlar. Ağa buyurur ki, əgər mən sağ qalsam, özüm bilərəm, onu əff edərəm, ya qisas alaram. Amma əgər mən şəhid olsam, sizin haqqınız yoxdur, ona bir qılıncdan artıq vurasız. Bu, yəni Əli ədaləti. Əmir əl-Müminin Əl-Əleyhissalamın yanına süd gətirirlər. Ağam Əli bir qurtum süddən içir, buyurur, qatilmə də aparın, onu susuz qoymayın, onu çörəksiz qoymayın, ona yetişin, o bizim əsirimizdir. Canım qurban sənə, Əli can, öz qatilinin fikrindəsən, gör şiəni nə qədər sevirsən, gör aşiqini nə qədər fikrindəsən, gör sənə pənah gətirənin nə qədər fikrindəsən, ağacan, sənə bu gecə pənah gətiririk, sənə təvəssül edirik səninlə öz aramızda, səni Allahın yanına aparırıq, sənin məqamını, sənin dəyərini və uca Allahdan Əli deyərək istəyirik. Taliyimizi istəyirik, Qədir gecəsidir. Taliyimizin gözəl qələbə alınmasını istəyirik. Günahkar bəndə, günahkar ürəklə qapına gəlir və istəyir. İstəyi budur, əf diləyir. Ağacan, biz sənin kimi ola bilmərik, amma özün buyurmuşsan, sənə bənzəyək, sənə təqvada kömək olaq. İstəyirik ki, həyatımızı Əli eşqi ilə quraq, amma nə bu ürəkdə olsun, əməlimizdə Əli qeyrəti olsun, əməlimizdə Əli izzəti olsun. Əli kimi səxavətli, Əli kimi səbirli, Əli kimi həqiqi mənada müsəlman olaq. أنت الحي وأنا الميت وهل يرام الميت إلا الهام مولاي يا مولاي أنت الباقي وأنا الفاني وهل يرام الفاني إلا الباقي مولاي يا مولاي أنت المعافين مولاي
Mevlayə, ya Mevlay, ağam, Allahım, Rəbbim, Rəbbül aləmin. Ey gözəl Allah, qədir gecəsidir, nə gözəl gecədir. Necə də əff olunmağa layiqlik bu gecədə. Bu gecədə əgər özümüzü əff etdirə bilməsək, hansı gecəni gözləyirik? Ey uca Allah, ey rəhmət qapısı hər zaman bəndəsinin üzünə açıq olan Allah. Buyurmuşsan, istər gecə olsun, istər gündüz gəlin. Hər günah etmişsizsə, gəlin. Günahınız mənim rəhmətimdən böyük olmayacaq. İlahi, gəl dedin, gəldik. Qapımı döy dedin, döydük. Qapını döyürük, əf diləyirik, yalvarırıq, sızlanırıq. Günahlarımızla gəlirik, günahlarımızı vəsilə qərar veririk. Axı bizim başqa nəyimiz var? Ümidimizlə gəlirik, sənə olan inancımızla gəlirik, rəhmətinə güvənimizlə gəlirik. Allah deyirik, Allah deyirik, Allah deməkdən yorulmuruq. Ayağa qalxırıq, ya Allah deyirik, otururuq, ya Allah deyirik. Adını zikr edirik, səni sevirik. Sevməsək də həqiqi mənada özümüzü sevgililərə bənzədirik. Sənin adınla yaşayırıq. Sənin adının zikri ilə, gücü ilə nəfəs alırıq. Ey mehriban Allah, nə qədər nöqsanımız var, nə qədər eybimiz var, nə qədər zəifik, nə qədər naqisik. Sən kamil olan varlıq, bütün camal sifətlərini özündə, öz zatında təcəlla etdirən Allah. Biz nəyik ki sənin qarşında? Bizlər kimik ki? Bizim günahımız nə olacaq? Bizim sənə qarşı üsyanımız nə olacaq? İlahi, amma biz o qədər zəifik, dərimiz o qədər zəif, sümüyümüz o qədər zəif. Biz sənin əzabına məgər dözə bilərik. Biz sənin cəhənnəm oduna məgər taqətimiz çatar, məgər bizim ürəyimiz dözər əzabına. Biz sadəcə inanmışıq sənin rəhmətinə. Biz Quran ayələrini oxuduqda rəhmət ayələrində şövq edirik, həvəslənirik, inanırıq, ümid bəsləyirik. Amma ilahi, günahımızın da olduğunu bilirik, xətamızın da fərqindəyik. Necə yalvaraq sənə, necə istəyək, kimi təvəssül edək, kimi qərar verək sənin qapına, ağam Mövladan başqa bu gecə kimlə gələ bilərik? İmam Əl-Əleyhissalamın zərbətlənən başının hörməti ilə gəlirik qapına. Ağanın başı zərbətləndi, bir ömür də ürəyi sındı. Qəlbini sındırdılar. Peyğəmbərin vəfatından sonra ağanın qəlbi açılmadı, ürəyi sındırdılar. Dəfələrlə, dəfələrlə ağanın ürəyi sındırdılar. İmam Əl-Əleyhissalamın sınmış ürəyi ilə gəlirik sənin qapına. İlahi, bizim bu qəlblərimizi İslam eşqi ilə, Əli eşqi ilə doldur. Təqsirlərimizə qələmi əfçək, günahlarımızı bağışla. Əgər bu gecə qədir gecəsidirsə, ilahi, səni and veririk izzət-i cəlalına, yeni ilimizi, gələn ilimizi mənəviyyatla doldur. İslami düşüncə ilə, İslami şuurla doldur. İlahi, bu günlərdə iltiması dua edənlər çoxdur. Çox yazırlar, çox istəyirlər. Hər kəsin bir ehtiyacı var, hər kəsin bir müşkülü var, hər kəsin bir arzusu var. İlahi, Əli hörmətinə, hər kəsi ki sənə sığınır, imamına sığınır, vilayətə sığınır, ümidinə sığınır. İlahi, onları əli boş qaytarma. İlahi, gözəl Allah, səninlə danışmaq insanı necə sakitləşdirir?
səni anlamaq, sənə baxmaq, ayələrini oxumaq, sənin ayələrini eşitmək. İlahi, sən nə qədər böyük bizə nimət verdin, bir az da olsa səni tanımaq, sənə tərəf gəlməyin şirinliyini bizə dadızdırdın. Bu gecələr xatirinə, bu ləhzələr xatirinə, nazil olan Qur'an xatirinə, İlahi, özün bizi yüksət, çox aşağıdayıq, tut əlimizdən, çək yuxarı. Ey Rəbbəl aləmi, bu gecə əgər Qur'anının nazil olduğu gecədirsə, Qədir gecəsidirsə, oyaq qaldıq, Qədir gecəsini qarşıladıq, nazil olan Qur'anın qarşısına çıxdıq və dedik, nazil ol bizim qəlblərimizə, nazil ol bizim evimizə, nazil ol bizim həyatımıza, nazil ol bizim imanımıza, nazil ol bizim vicdanımıza. الله أكبر الله أكبر الله أكبر الله أكبر اللهم وفر فيه حظي من بركاته وسهل سبيلي إلى خيراته ولا تحرمني قبول حسناته يا هاديا إلى الحق المبين فست و رب الكعبة dedi ağamız elə ki Məlun ibn Mülcəm İmam Əleyhissalamın mübarək başından zərbətlədi ağa buyurdu fust və rab bilkəbə And olsun Kəbənin Rəbbinə, rahat oldum, xoşbəxt oldum, saadətə çatdım. Doğrudan da İmam Əleyhissalamı dünya yorurdu. Dünyadakı zülümlər, dünyadakı ədalətsizliklər, dünyadakı nadanlıqlar, dünyadakı cəhalətlər ağanı yormuşdu. İmam Əleyhissalamın artıq Allah Taala ilə qoşmaq üçün ürəyinin çırpıntısı başlamışdı və bu gecə süb azanında artıq mübarək başının zərbətlənməsi ilə ağa ilahi şəhadətə tərəf qoşmağa hazırlaşır. İnşallah Allah Taaladan arzumuz budur ki, dünya və ahirət bizləri ağamız Mövlamız İmam Əleyhissalamdan ayrı salmasın. İmam Əleyhissalamın həqiqi yolunun davamçılarından olaq. Ağa kimi həyatımız boyu ədalət uğrunda çalışaq, əlimiz açıq, səxavətli olaq. Ağa kimi İmam Əleyhissalam kimi insanlara sevgi və məhəbbət göstərmək üçün çalışaq və zəhmət çəkək inşallah. Əzizlərimizdən bəzi gözəl sözlər gəlib, mən onları bəziləri şeir şəklində sözlər və ya şeirlər göndəriblər ki, onları oxumağı istərdim. Bu axşam artıq Həzrət Əli əleyhissalam üçündür, bu günlər artıq Həzrət Əliyə məxsusdur. Hüseyn Kərbəlayı yazmış, Haqq aşiqinin sevgili cananı Əlidir. Haqq aşiqinin sevgili cananı Əlidir. Cananı Əlidirsə kimin canı
Əlidir. Hər taxta çıxan, hər taxta çıxan şəxs sözünə şah deməsin ki, dünyanın əzəldən bəri sultanı Əlidir. Kamilliyin aləmdə odur rəmzi ey insan, dərk elə fəzilətlərin ünvanı Əlidir. Ayini haqdır o mahin hüsnü cəmalı, əmri edən aləmləri nurani Əlidir. Mahir Abiyev qardaşımız yazmış, ehtimal verirəm, bunların bəziləri əzlərimizin öz şiirləri, bəziləri də şiirlərdir ki, bizə göndərmişlər. Əlini, Əlinin özündən soruş. Özünü tapmasa, sözündən soruş. Əli bir bulaqdır, çağlayıb coşar, bulağın saflığın gözündən soruş. Digər əzizimiz Naxçıvandan Ava ünvanında Əli eşqinə dünya dolu sevda deyərəm. Əli eşqinə dünya dolu sevda deyərəm. Mənə lazım deyil bu, bi vəfa dünya deyərəm. Desələr dan əhli beyti, axı kimdir ki onlar? Atam Əlidir, anam Həzrəti Zəhra deyərəm. Sorsalar, kimdir Əli? Vəsv elə bir biz də görək. Yusifin bənzəridir, gözləri şəhla deyərəm. Dilimi doğrasalar, eyləsələr dilim, dilim, yenə bir parça dilimlə Əli Mövla deyərəm. Allah təala inşallah bizləri Əmir Əl-Möminin Əli əleyhissalamdan ayrı salmasın, ağamızın gözəl sözlərini Əziz Peyğəmbərimiz haqqında Nəhcül Bəlağədən birlikdə eşidək. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin ve sallallahu ala Muhammedin ve alihi tahirin. Allah'dan istəyirik Peyğəmbər Əkrəm sallallahu aleyhi ve sellemi gün be gün bizə artıq tanıtdıra. Mevlamız Əmirəl-Möminin aleyhissalam Nəhcül Bəlağədə 72-ci xutbəsində ən gözəl peyğəmbəri mərifə eləyir. O cümlələrindən biri budur ki, buyurur: Fəzl tələ əqaimən bəmrik, mustavfizən fi mərzatik, qeyrənakilin ən qudum, və la vahin fi əzm, vaiyən li vəhyik, hafizən li əhdik, maziyən ələ nəfaz əmrik. Peyğəmbər Əkrəm sallallahu aleyhi və aleyhi və səlləm, qaimən bəmrik, Allah sənun əmruva qiyam elədi. Qaim məqam ki deyirlər, budur mənası. Bir ayrı hədistə Əmirəl-Möminin əleyhissalam Misbahul Mütəhəccibdə nəql olunubdu. Bu mənanı gözəl orada açır Əmirəl-Möminin. Buyurur ki,
الله تبارک و تعالی اقامه فی سائر عالمه فی الاداء مقامه، الله پیغمبری تمام عالم لرده از یرنده قائم مقام قرار وردین، یا از کان لا تدرکه الابصار ولا تحویه خواطر الافکار، الله پیغمبری از یرنده قرار ورده خلق چنده نیا، چون الله گوزه گرهمز فکرلره یتیشمز. الله مردمی خلقی یارادب، خب گره اللهلی قلیه و بندلر ده گره اللهی تانیا، اللها عبادت الیه، چون اللهی تانیا بلمز در اللهن مقامی اله یخارده که هیچ کس اللهی تانیا بلمز، پس اللها بندلی قلیه بلمز، پس خلق اللهنان رابطه تپا بلمز، نه اللهی گره بلرلر، نه اللهن سوزن اشیده بلرلر، نه اللهی لمس الیه بلرلر. الله İnsanın fikrinə, əndişəsinə, əqlinə, zəhninə gəlməz. Ona xatir, çün Allah yaratdığına gərək Allahlıq eləyə və Allahın bəndələri də gərək bəndəlik eləyə, pəs vasitə lazımdır, pəs qaim məqam lazımdır, pəs xəlifə lazımdır. Odur ki, Allah vücud mübarək Peyğəmbər-i Əkrəm sallallahu aleyhi və aleyhi və səlləmin تمام عالمینده فی سایر عالمه، همه عالم‌لرده، ملک‌لر ایچینده، انس ایچینده، جن ایچینده، عرشده، فرشده، همه عالم‌لرده الله پیغمبری از یرینده قائم مقام قرار وریبدی که اللهن امرین پیغمبر یتیره. امیرالمومنین علیه السلام بویرور که و پیغمبر ده بو مطلبی چوخ گوزل یرینه یتیردی، مستوفزن فی مرزاتک، چوخ سرعتنن اللهن رضایتنه طرف حرکت لدی، غیرناکلن ان قدوم، بی قدم دالی قایتمدی، پیغمبر بیر قدم سوسلق الیمدی، ولا واهن فی عزم، اصلا سوسلق الیمدی، واعین لوحیک، الله پیغمبر سنون وحیو özünde ظرف مبارکنده، قلب مبارکنده یر وردی و اونو مردمه ابلاغ لدی، حافظن لعهدک، سنون وحیو و عهدو حفظ لدی، مازین علا نفاز امرک، سنون امرونده اله جرعتنن، اله قدرتنن، اله ارادهنن حرکت لدی که هیچ بیر ذره او وجود مبارکده سسلق olmadı. پیغمبر تمام عمرن، تمام حرکتین، قدرتین، قوتین، از خانوادسین، اهل ایالین الله یولونده قرار وردی. نقدر پیغمبری اذیت لدیلر، نقدر پیغمبری فشارده قرار وردیلر و پیغمبره دیدیلر که سن بو دیدیلرونن ال گتور، هر نه استیسن سنه وردیک، شاهلق استیسن، سلطنت استیسن، مال استیسن، گزل گزل عروتلاری سنن اختیارونده قرار وردیک، هر نه özümüz سنه خدمت الاریک، فقط بو دیشلردن ال گتورگینن. پیغمبر بویردی که اگر گونو منم ساق الیمه و آیی سول الیمه قرار ورسوز، من بو دیدیکلریمدن چون حق دی، چون اللهن امری دی، چون اللهن وحیدی ال گتورمرم. پس پیغمبر وجود مبارک پیغمبر اکرم صلی الله علیه و آله و سلم تمام عالم لرده اللهن قائم مقامی و خلیفه سیدی و بیزه واجب دی که او حضرتن پیروی و تبعیت الیک و اونون سوزلرنن چخمیاغ انشاءالله. و السلام علیکم و رحمت الله و برکاته. علی یعنی حقین سسی، Əli İslamın nəfəsi, Əli ədalətin özü, Əli Quranın son sözü, Əli yəni insaniyyət, Əli zəka və mərifət, Əli yəni əxlaq, ədəb, Əli yəni mənəviyyət, Əli Allahın quludur.
Əli Peyğəmbər yoludur. Əli Əsmaül-Hüsnadır. Canım Əliyə fədadır. Ki, bunu da biz öz ürəyimizdən gələn sözlər idi. Dedik, inşallah Həzrət Əl-Əlisəlam qəbul etmiş olar. Əzizlərimizdən gələn bəzi gözəl SMS-ləri oxumaq istəyirəm. Həzrət Əl-Əlisəlam kimdir sualın qarşısında? Əzizlərdən biri yazmış, tarix acizdir ki, bir daha Əli Əleyhissalam kimisini gətirsin. 100 ildə bir dəfə Əli kimi gəlsəydi, belə olmazdı. Bakı şəhərindən Binə qəsəbəsi Məhdi qardaşımız yazmış. Salamun əleykum qardaşım, Əli Əleyhissalam haqqında yazmağa bizim savadımız yetməz. Allahım bu gecənin xatirinə günahlarımızı bağışla. Əs-salamu əleykum, kimdir Əli? Möminlərin əmiridir Əli. Peyğəmbərin canişinidir Əli. Xanım Fatimə Zəhranın eşidir Əli. Cənnət cavanlarının ağası Həsən və Hüseynin atası. Allahın aslanı, İslamı ilk qəbul edən kişi, Xeybər qalasını fəth edəndir Əli. Yazmağa vaxt çatmaz. Əli adından məlumdur kimdir Əli. Allahın öz adlarından olan uzadır Əli. Kəbə evində doğulan ilk insandır Əli. Fikrət Həsənov qardaşımız Almaniyadan yazmış. Salam, sabahınız xeyirli olsun. Allah bu gecənin bərəkətlərindən bizləri binəsib etməsin. İnşallah bu böyük şəxsiyyət haqqında hər nə qədər yazılsa belə yenə də azdır. Amma onun ləyaqəti həyatının hansı tərəfinə baxsaq bizim üçün nümunədir. Böyük ibrət dərsidir. Çünki bu ilahi şəxsiyyətin həyatının hər bir anı atdığı, hər bir addım ilahi razılığı üçün olub. Bu baxımdan insan özünə belə kamil insanlara örnək götürməlidir ki, həyatı, yaşam tərzi kamilliyə doğru yönətsin. Hörmətlə Bakıdan Zülfiyə xanım yazmışlar. Salam olsun hamıya. Adım Rüfətdir, sizə Lənkərandan yazıram. İmam Əli Əleyhissalam haqqında bizim canımızdır, gözümüzdür, deyə yazmış qardaşımız. Məscid-i Sübhi vaxt, Məscid-i Sübhi vaxtı Heydər boyandı, qanə, baş verdi bir mücahid səngər, boyandı, qanə. Şah-ı Mərdan, Şir-i Yəzdan, Dərd-i Dərman, Ya Əli deyə Ruhullah Nardarani qardaşımız yazmışlar. Salam, Əli dinin sütunu, vilayət günəşi, asimanın nuru, elmin qapısı, tarixi şəxsiyyət Allahın öyündüyü şəxsiyyətdir ki, onunla göy əhli fəxr edər deyə Şəbnəm xanım yazmış. Salam, hörmətli Səhər TV-nin əməkdaşları, Qədir gecəniz mübarək, Allah itaat ibadətinizi qəbul etsin, Seyid Miriş qardaşımız yazmış. Yenə salam, dualar istəyirik sizdən, bizi lütfən dua edin. Allah Taala bütün dualara ehtiyacı olanları inşallah bu gecənin xatirinə yar olsun, hamımızın müşküllərimizi, hamımızın çətinliklərimizi Həzrət Əli Əleyhissalamın ehtiramına həll etsin. Tural Nadirli qardaşımız yazmış, Əli kimdir sualının cavabında? Allah rənginə boyanmış hüccət. Vasif İskəndərov Həzrət Mizan tərəzisidir deyə yazmış. Mirsahib Mövsümov onu yalnız Allah və Peyğəmbəri bilir. Vüsal Kazi yazmış elm şəhərinin qapısıdır. Əba Salih yazmış müəllim siz universitet dekanının baxça uşağından soruşursunuz deyə yazmış. Müqəllid Agah deyə bilmərəm xudadır. Bəşər ad versəm xətadır. Çağırım nə adla bilməm, Şahi Mülki La Fətanı, Şəhriyar Məhəmməd Hüseyin, Seyyid Məhəmməd Hüseyin Şəhriyardan yazmış. Hacı Qurban yazmış, kamil əql və imanın bariz və misilsiz nümunəsidir. İmam Əli Qasanov yazmış, bəndiyə İmam Əlini anam tanıtdırıb, sonra Peyğəmbər, əl çatmaz aşiq, insanlığa nümunə, Hərçənd bizim tanımağımızı zahiridir. Əsil əlini Allah qiyamətdə tanıtdıracaq deyə yazmış. Bəzi əzizlərimiz çox yazmış. Mən sadəcə
bir qismini oxuya bilirəm. Hüseyn Kərbəlayı yazmış şeiri oxuduq. İmam Əli Qasanov bağışla oxumamışdım, öz dərkimi yazdım deyə yazmış. Şahin Həsənli yazmış canlı Quran. Fizzə Hüseyn yazmış Siratəl Müstəqim. Ələkbər Qurbanov yazmış, bir alimin mövzəsində olan hədistə Peyğəmbərimiz hədisin axırında əlini tanıtdıraraq buyurur, mənim qardaşım, əmim oğlu, mənim vəsim, mənim varisim, sirlərimin sahibi Həsən və Hüseyn atası, iki dünyanın ağası, iki əmanəyin imamı, iki əmanəyin imamı Quran və Əhl-i Beyt. Dinin rəhbəri və s. bir neçə gözəl cümlələr yazmış. Mir Alim Ağa Hüseyni Əli vilayət və vilayət, Əli imamət, Əli xilqət-i nübüvvət, Əli məzlum, Əli babam, Əli Saqi Kövsər, Əli Fəti Xeybər və gözəl cümlələrlə cümləsini davam etmiş. İbrahim Quliyev, ərəb filosofu Əl-Cahiz yazırdı. Əlinin sözləri xaliqin sözünün altında, məxluqun sözünün üstündədir. İsrail Əli yazmış, İmam Əli çox gözəl ağadır. Hacı İlham Məhərrəmov, o əvvəldir, o axırdır, o zahirdir, o batindir ki, Qur'an-ı Kerimin ayəsidir Allah haqqında və nəzərə alsaq ki, Əzrət Əl-Əlisəlam buyurur, Ənə yədullah, Ənə vəzhullah, mən Allahın əliyəm, mən Allahın üzüyəm, yəni Allah istəyən kimi baxıram, Allah istəyən kimi hərəkət edirəm. İlkin Şabanov yazmış, İmam Əli Əleyhisselam İslam dininin qayda qanunlarının insanın ən kamil şəkildə əməl edə biləcəyini əyani şəkildə sübuta yetirən kamil insan nümunəsidir. Mahir Abiyev yazmış, Əlini Əlinin özündən soruş ki, şeirini oxudu. Natavan Seyyid Hüseyin yazmış, Əli Allahla Peyğəmbərdən başqa onun zatını və şəxsiyyətini qiyamətə dək, heç kəsin dərk etməyəcəyi şəxs idi deyə yazmış qardaşımız. Kazım Cəlilov qardaşımız yazıb, Allah mənim mövlam, mən də möminlərin mövlasıyam. Mən kimin mövlasıyamsa, bu Əli də onun mövlasıdır. İlahi, onu sevəni sev, ona düşmən olanla düşmən ol. Həzrəti Peyğəmbərdən hədis yazmış. Şahin Əlizadə yazmış, Əli Allahın yaratdığı sadə bir bəşər, eyni zamanda Allah qorxusundan istər ibadətdə, istər cihatda, istər adi həyatda tir-tir əsən sadiq bir bəndə. Geray Ağayev yazmış, Əhsən qardaşlara hamısını yazıblar, bütün rəyləri oxudum. Əli Əleyhisselam haqqında 14 əsirdir ki, yazırlar, heç alim onda bir nöqsan belə tapa bilmir. Ələkbər Qurbanov qardaşımız yenə yazmış, Fuad Məmmədov, Qur'an-ı Kerimin sözü ilə insan sözünün nisbəti, Allahla insan nisbətidir. Qur'an ələlissalam Peyğəmbərin canı adlandırır. Mamed Mamedov, Həzrət ələlissalam neymətdir ki, biz onun qədrini bilmədik. Hüseyn Kərbəlayı, Əli və Əladı, əziz ustad, çox sevindim şeirə görə. Əzizlərimizdən yazmış, salam ustad, xoş gördük sizi, qəbul olsun dualarınız. Vaxtımız sona çatdı, hər birini oxuya bilmədim. İnşallah sabah görüşmək ümidi ilə yenə sizləri uca və mehriban Allaha tapşırıram. Özünüzə yaxşı baxın, Allah ibadət itaətlərinizi ən ali dərəcədə qəbul etsin inşallah.